ay gəlin. Uşaq üstün başın batırıb, gəl bunu əl üzün yu. Bizə qayınamız deyəndə ki, apar uşağın əl üzün yu, biz aparıb çimdirib gətirirdik. Bu Aura Baby yaş dəsmallardır. Yumuşaq parça və su əsaslı losyonun bənzərsiz birləşməsidir. Uşağın dərisindən də heç bir ziyanı yoxdur. İndi siz nə deyirsiniz? Bir dənə üzü batıb deyənə mən aparım çimdirim uşağı. Yo, çimdirmə. Bizim vaxtımızda Aura dəsmalları olmayıb deyə çimdirirdik.